Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi və Azərbaycan Velosiped İdmanı Federasiyasının təşkilatçılığı ilə İsmayıl rayonunda keçirilən şose velosipedi üzrə Azərbaycan çempionatına yekun vurulub. Son yarış günü qrup ötüşməsi üzrə daha 3 kateqoriyada ölkə çempionları müəyyənləşib. Respublika Olimpiya Velosiped Məktəbinin yetirməsi Ayan Xankişeva 23 yaşadakı qızlar arasında 80 kilometr məsafəyə ötüşmədə Azərbaycan çempionu olub. Eyni məsafəyə yarışan gənc oğlanlar arasında Respublika Olimpiya Velosiped Məktəbindən Nikita Sıtov finiş xəttini birinci keçib. Kişilərin 23 yaş və elit yaş kateqoriyasında isə Sərhədçi İdman Olimpiya Mərkəzinin velosipedçisi Musa Mikayılzadə 140 kilometrlik marşrutu hamıdan tez qət edib. Qalib və mükafatçılar medal və diplomlarla təltif ediliblər. Qeyd edək ki, qaliblər eyni zamanda fərdi ötüşmə yarışında da Azərbaycan çempionu olublar. Azərbaycan çempionatının nəticələri Beynəlxalq Velosipedçilər İttifaqına göndərilib. Toplanan xallar həm idmançıların, həm də ölkəmizin reyting cədvəlində öz əksini tapacaq.